Əvvəla mən e, Masalovod Production-a salam göndərəm. Eee, dostum Elçin Hüseynova, çox-çox salam göndərirəm rejissor Elçin Hüseynov. Mənim ən yaxın dostlarımdan biridir. Onun da çox gözəl filmləri var və çox bacarıqlı olandı. Mən hər zaman izləyirəm Masalovod Production-ı. Onun bütün filmlərini izlədim. E, mənim heç vaxt yaddan çıxmaz. E, dostum Elçin Hüseynova ilə bir yerdə biz e, Masallı şəhərində e, körpəvin çayçısında bir yerdə oturardık və pürləngi çay içərdik. E, oran çayından sarı darıxmışam. E, ekranda şəklini də görürsüz. E, çox mərd oğlandı. Elçin Hüseynov. O həm rejissor, həm aktyor, həm də rəssamdır. Mən hər zaman onun filmlərini izləyirəm, yenə də deyirəm. E, i̇nşallah, atsansa Masallıyə gəlsəm, o məni öncə qala kəndinə dəvət edib Yolum düşsə öncə qala, öncə Qala kəndinə e, mütləq dəyəcəm və orada öncə Qala heyvası yiyəcəm. E, Azərbaycan dilçisi Hüseynov kimi dostlarım təbii ki, çoxdur. E, i̇ndi onlardan da bəhs edəcəm sizə. E, Əliyar Masallı e, çox gözəl səsi var. E, meyxanaçı, istedadlı dostumuzdur. İnşallah Azərbaycanə getdim onunla da görüşəcəm. Onun ıı, konsertinə qulaşmaya gedəcəm. Onun konsert olacaq. Iı, çox gözəl meyxana deyir və ona buradan çoxlu-çoxlu salamlar göndərirəm. Ə, bu ekranda gördünüz, ıı, yaxın dostum, ıı, Məşədi Rəşad qardaşımızdır. Onunla da çox günlərim olub, gözəl günlərim olub və neçə ildir onunla bir yerdə ıı, biz al-veriləmişik. Masallı şəhərində hətta Köhnə bazarda pomidor, bibər, badımcan alverilirdi. Niçə illik ki biz şərik olmuşduq və mənim çox gözəl dostum, həm də şərikim Məşədi Rəşad qardaşıma burdan salamlar. Və bu ekranda şəkil olan da mənim yaxın dostumdur. Çox gözəl dostlarımdan biridir. Samir Qafarov. İndi onun haqqında da danışacağam. Ə dostum Qəfərov Samirin mən filmlərini həmişə izləyirəm. Anakonda masallı, Capbar 1, Capbar 2, e, paranormal 44 e, çox qorxulu filmdir həqiqətən. Ona da baxdım e, və digər filmlərinə də baxdım. E, ona da buradan e, salam göndərirəm və Masalın Əhmədli kəndinə də buradan salam göndərirəm. Sağ ol qardaş. E, Görüşərik inşallah. Və bu gördüyünüz rəsimdəki mənim Həsən dostumdur. Həsən Əhmədov. Onunla çoxlu çoxlu günlərim olub, gözəl günlərim olub, bir yerdə işləmişik. Eee, toğal veriləmişik. Eee və ördək, qaz e, bir yerdə bazar aparıb satardıq. Eee ondan üç dənə ördək almışdım, onun pulu qalıb. Hə, ördəklənin pulu qalıb. İnşallah, söz verirəm. Masalle qaydan kimi ördələyin pulumu verməliyəm. Səbrəmiz 17 manat puldur. Onu qaytaracam. Əgər mənə eşidirsə, burda mənə baxırsa. Həsən dostum, narahat olma, ördələyin pulunu gətirəcəm. Həsən dostumdur. Həsən Əhmədov. Salamlar, Həsən dostuma və Qarqalək kəndinə. Və özü məsalıdır. Mənim dostum. Qardaş, nə var, nə yox? Salamlar olsun. Bu gördüyünüz rəsimdəki Ülvi Masallı mənim e, sənətkar dostumdur. Çox gözəl səsi var, həqiqətən. Həqiqətən də sənətkar olandır. Onun konsertində çox olmuşam. Çox gözəl səsi var. Ona da çoxu-çolu burdan salam göndərirəm. Öfrəm qardaş. Və bu rəsimdə görürsüz O da mənim çox yaxın dostum. Elvin Meqraliyev. Çox yaxşı oğlandı, mənim dostumdur. Ona da burdan çox-çox salam göndərəm. Mussa üçə kəndinə və Elvin Mehraliyev məni hətta toynədə dəvət etmişdi. Gəldim, 50 mat yazdırdım və qayıtdım. Çoxdan da ki onu görmürəm. Burdan ona salam göndərəm. Sağ ol qardaş. Görüşərik inşallah.